Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri Aysu xanımla birlikdə sizlərə çox gözəl bir yerdə, Məscid küçəsində 49 minə super gözəl bir həyət evimizin çəkilişinə gəlmişik. Salam değerli TikTok izleyicilerimiz. Arxamda görmüş olduğunuz bu gözəl 49 minə satışa çıxan evimiz həqiqətən də bir fürsətli bir lotereyadır. Məncə bu fürsəti qaçırmayın. Real alıcısına cüzi endirim də olunacaq 051 558 08 28. Rövşən bəyin əlaqə nömrələri 055 570 96 40 Aysu xanımın əlaqə nömrəsidir. Buyurun. Evi cibinizə qoyun gəlin. Bu bir fürsətdir, qaçırmayın. Bəli, həqiqətən deyilir. Salam gözəl dəyərli izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Məscid küçəsində 49 minə çox gözəl 3 otaqlı tam şəraitli bir həyət evimizin çəkilişindəyik. Real alıcılar buyursunlar. Aysu xanımın əlaqə nömrələri 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Evimizin qazı var, işığı var, suyu var. Bütün podval altı otaqların hamısına xodu var. Ev çox gözəl, bütün qası, kuxna mebeli, hər bir şəraiti var. Dəyərli dostlar, yerdən 7 daşın üstündə 3 otaqlı evdir. Qiyməti 49 min. Tələsin məncə real alıcılar buyursunlar, əlaqə saxlasınlar. Evimizin giriş belə bir mükəmməl zalı, kombisi, peçi, gördüyünüz kimi hal-hazırda zalın dayaq əlavə 2 yataq otağı, sanitar qovşağı və mətbəxi mövcuddur. Mətbəxində mətbəx mebeli hazırdır. Gördüyünüz kimi qaz peçi, bütün hər bir şəraiti hazır bir vəziyyətdədir. Pəncərədən baxırsınız, həyət baca görsənir. Ətraf yaşayışdır, çox gözəl bir məkandadır. Evimizin detski uşaq otağı, xudmani, gözəl, yataq otağı, işıqlıdır, gördüyünüz kimi səliqəlidir və sanitar qovşağı. Real alıcılar buyursunlar, əlaqə saxlasınlar, behi ciblərinə qoysunlar, gəlsinlər. Allah xeyir versin inşallah hər kəsin. Amin Rəbbil aləmin.